də təşəkkürlər Dünya Göz Bakı Xəstəxanasına. Növbəti mövzumuz, əziz tamaşaçılarımız, el arasında sümük əriməsi kimi tanıdığımız osteoporoz xəstəliyi haqqındadır. Nədir osteoporoz xəstəliklər? Kimlərdə daha çox rast gəlinir? Müayinəsi üçün düzgün diaqnozu və düzgün müalicəsi haqqında məlumatlar vermək üçün qonağımızı mən studiyamıza dəvət edirəm. Lor Hospitalın endokrinolog-dietoloqu Visalə Babayeva. Doktor, buyurun. Hoş gəlmişsiniz, Səlihan. Necəsiniz? Təşəkkür edirəm gəldiyinizə görə. Sizi mən masanın arxasına alardım, zəhmət olmasam. Mənəm üzbəyiz. Tamaşaçılarımız daha aydın görsün sizi və bir daha təşəkkürlər gəldiyinizə görə. Çox sağ olun, minnətdarım. Qeyd elədim ki, osteoporoz tamaşaçılarımız sümük əriməsi kimi tanınır. Nədir əslində osteoporoz və nədən bu qədər çox yaranmışdı, yayılmışdı? Osteoporoz metabolik bir xəstəlikdir. Yəni, bu zaman sümüyün sıxlığı, sümüyün mikromimarisində dəyişiklik gedir. Yəni, sümüyün sıxlığı, qatılığı, yoğunluğu azalaraq daha puç hala, kövrək hala gəlir sümük. Sadəcə olaraq bu xəstəlik daha gec mərhələdə aşkar olunduğu üçün xəstələr sınıqlarının travmatologlara müraciət edirlər. Amma erkən mərhələdə xəstə endokrinoloji müayinə olunaraq, çünki bu metabolik bir xəstəlikdir və endokrinoloq tərəfindən müayinə olunmalı. Və daha erkən mərhələdə sümüyün quruluşu sağlam qaldığı halda, yəni bu proseslər yeni başladıqda, müayinə olunduqda önlənə bilir və müalicə olunan bir xəstəlikdir. Xəstəliyin səssiz keçməsi özü bu prosesləri ləngidir. Daha çox bu sümükləri fəqərələrdə, yəni bel fəqərələrində, döş sümüyü fəqərələrində daha çox rast gəlinir sınıqlar. Və bir də bunu qeyd etmək istəyirəm ki, xüsusilə qadınlarda klimaksdan sonrakı dövrdə xanımlarda estrogenlər azaldığına görə, yəni estrogenlər bilir ki, həm bizim qadın hormonlarımızdır, yəni bir çox funksiyası var. Digər funksiyalarından biri də qadınların sümüyünün sağlam qorunmasını təmin etməkdir. Və sümüklərdə yenilənmə prosesləri ləngiyir. Ona görə də klimaksdan sonra xanımlarda daha çox rast gəlinir osteoporoz. Yəni, o dövrdə başlayır, illər ərzində irəliləyir, gəlir 60, 70, 65 yaşlarda xanımlarda bu sümüklə müraciətlər olur. Təbii ki, travmatologları. Və xüsusən də xanımlar, yəni kimlər risk altındadır? Qadınlar qeyd elədiniz, xüsusən də xanımlar. İlk öncə mən bir qədər sümüyün quruluşu haqqında məlumat vermək istəyirəm ki, hər kəsə aydın olsun. Daha sadə dildə izah etmək. Daha rahat dildə izah etmək istəyirəm. Sümükdə deməli, daim yenilənmə və dağılma prosesləri gedir. Yəni, sümük canlı, dinamik bir orqandır və ilk olaraq sümük kütlə yığmalıdır. Yəni, qızlarda 12-13 yaşına qədər, oğlanlarda isə 16-17 yaşına qədər sümük maksimum kütləsinə çatır. Yəni, maksimum mineral sıxlığını, kalsidi, fosforu, mineral sıxlığını tam toplamalıdır. Bundan sonra bu prosesə modeling prosesləri deyilir. Bundan sonra isə remodeling edir. Yəni, bundan sonra sümükdə yenilənmə və dağılma prosesləri taras halında olmalıdır. Elə bir məqam gəlir çatır ki, dağılma prosesi yenilənmədən üstünlük təşkil edir və bu zaman osteoporoz başlayır. Hal-hazırda bütün dünyada çox geniş yayılmışdır osteoporoz xəstəliyi. Hətta yəni, belə bir məlumat da var ki, 200 milyondan artıq insan osteoporotik haldadır. Ona görə də vaxtında araşdırılıb üzə çıxarılmalıdır xəstəlik. Kimlər risk altında da dedikdə, ilk öncə biz xəstəliyi mərhələlərinə bölməliyik, növlərinə. Yəni, osteoporozun birincili və ikincili növləri var. Birincili özü də tip 1, tip 2 deyə ayrılır. Tip 1 bu qadınlarda klimaks dövründən sonra başlanan osteoporozdur. Yəni, bir az öncə qeyd etdiyim kimi, estrogenlərin funksiyasının aradan qaldırıldığı üçündür. Amma tip 2 primer osteoporoz isə yaşlanma ilə əlaqədar olaraq sümüklərdə osteoklastlar, yəni sümüyü dağıdan hüceyrələrin aktivləşməsindən sonra başlayır. Amma ikincili isə bu daha erkən yaşlarda rast gəlinir. Və müəyyən xəstəliklər, müəyyən dərmanlar bu prosesləri sürətləndirirlər. Bu haqda daha geniş danışmaq istəyirəm. İlk növbədə həyat tərzi, həyat stilinin düzgün olmamağı. Yəni, əksəriyyət pasiv həyat tərzi keçirdir, aktiv olmaq lazımdır, gün ərzində piyada gəzmək lazımdır. Yəni, sümüklərimizin sağlam olmağı üçün aktivlik birinci yerdə durur. İmmobil həyat tərzindən uzaq olmaq lazımdır. Yaşam tərzində həmçinin tütün məhsullarının istifadəsi, alkoqolun istifadəsi, yəni bunlar sümüklər üzərinə neqativ təsir göstərirlər. Qida vasitəsilə kalsiumun qəbulunun azalması, vitamin D-nin səviyyəsinin az olması, yəni bütün bunlar risk faktoru kimi osteoporoz prosesini sürətləndirir. Digər səbəblərə gəldikdə, endokrin səbəblərdən, yəni hormonal səbəblərdən ola bilər tirotoksikoz dediyimiz zəhərli zob. Bu zaman xəstədə
hormonun miqdarı artır və sümüklərdən kalsiumun çıxarılması sürətlənir. Sümüklər daha kövrək hala gəlirlər. Sonra paratiroid vəzilərin, yəni qalxana bənzər ətraf vəzilərin funksiyası artıq olduqda, bu da sümüklərdən kalsiumun çıxarılmasını sürətləndirir. Digər endokrin xəstəlikləri də var, Cushing xəstəliyidir və s. adını çəkmək olar. Genetik xəstəliklərdə də qarşımıza çıxa bilər. Sadəcə olaraq genetik xəstəliklərin üzərində çox durmaq istəmirəm. Əsasən, mədə bağırsaq sistemində olan xəstəliklər, problemlər, yəni kölyak xəstəliyidir, gastrointestinal sistemdə malabsorpsiya sindromudur, yəni kalsiumun sorulması azalıb və dövrədən kalsiumun miqdarı az olduğuna görə vitamin D azlığı da varsa, sümüklərə çatdırılan kalsiumun miqdarı az olur. Yəni, sümükdə kalsium-fosfor nisbəti uyğun olmalıdır ki, sıxlığı da qaydasında olsun və kövrək hala gəlməsin. Digər səbəblər var, hematoloji, yəni qan xəstəlikləri fonunda ola bilər. Xüsusilə revmatoid artriti qeyd etmək istəyirəm ki, revmatoloji oynaq xəstəlikləridir. Bu zaman xəstəliyin özü yox, xəstəlikdə istifadə olunan dərmanlar. Yəni, hormonal tərkibli glukokortikoid dərmanlarıdır ki, glukokortikoidlərin, misal üçün prednizolonun günə 5 mg-dan artıq və 3 aydan artıq istifadə olunması artıq sümüklərdə osteoporoz proseslərini sürətləndirə bilər. Yəni, bunu digər həkimlər də, xəstələr də nəzərə alıb istifadə etdikdə osteoporoza görə risk daşıdığını, daşımadığını araşdırmalıdır. Yəni, səbəbləri haqqında məlumat verdiniz. Növləri haqqında da istəyərdim məlumat verərdiniz. Növləri birincili, ikincili dediyim kimi. İkincili müəyyən səbəblərdən yaranır. Yəni, bu, həzm sistemində olan xəstəliklərdir. Yəni, kalsiumun, vitamin D-nin kifayət qədər az olduğu durumlardır. Bu fonda daha çox rast gəlinir. Bir də glukokortikoidlərin istifadəsi, digər dərmanlar da var. Yəni, antikolvizan dərmanlar var. Bunların istifadəsi də sümüklərin kövrək hala gəlməsini sürətləndirir. Bir də, yəni, burada sınıq necə baş verir? Sümükdə mikrotravmalar əmələ gəlir. Yəni, minimal bir travmadan sümükdə mikrosınıqlar yaranır. Bunlar mikroskopik səviyyədə olduğuna görə xəstəyə heç bir narahatçılıq yaratmır. Əsas məqam da budur. Heç bir narahatçılıq yaratmır xəstəyə. Və sınıqlar makro sınıqlara çevrildikdə artıq görünən hala gəlir, ağrı verir və digər orqanların da işlərində problemlər yaradır. Ümumiyyətlə, təbii ki, siz sümüklərdən qeyd elədiniz. Osteoporoz sümük əriməsi adından da gördüyü kimi sümüklərdə problemlər, yəni sümük sınmalarına gətirib çıxarır. Bundan başqa digər hansı əlamətlərin özünü göstərə bilir osteoporoz? Deməli, əsas əlamətlər haqqında məlumat verir və xəstələr gəlir. Xəstələrin 20 yaşında olan boyu ilə həkim vizitinə gələndə ölçülən boyu arasında, yəni misal üçün 50-60 yaş arasında 4 sm-dən artıq fərq varsa, yəni bu o deməkdir ki, onurğada fəqrələr kiçiliblər, onlarda puçlaşma prosesi gedir, kövrəkləşmə prosesi gedir və xəstənin boyu alçalır. Kifoz ola bilər xəstələrdə olsun. Bu tümündə bu proseslər gedə bilər, daha çox bu tümüklər müşahidə olunur. Bundan başqa, onurğa sütununda bu proses getdiyi üçün fəqərələr sinirləri sıxaraq ağrı verirlər ilk növbədə və bundan əlavə olaraq döş qəfəsinin sahəsi daralır. Sanki döş qəfəsi çanaq boşluğuna yaxınlaşır. Aralarında məsafə azaldığına görə ağciyərlərin də funksiyasında problem yaranır. Yəni, ağciyərlərin genişlənməsi, yığılması problemi yarandığına görə ağciyərlərin ekstansiyonu biz deyirik ona. Tənəffüs sistemində problemlər yaranmış olur. Ürək qan dövranında dəyişikliklər baş verir. Yəni, ürək da kifayət qədər öz funksiyasını yerinə yetirə bilmir. Həmçinin mədə bağırsaq sistemi də, bağırsaqlar da daha dar sahədə yerləşdiklərinə görə dispeptik pozğunluqlar verir. Yəni, köpdü, mədə bağırsaqda qəbizlikdir, digər şikayətlər verə bilir. Əziz tamaşaçılarımız, mən bir də xatırladım ki, mövzumuz el arasında sümük əriməsi kimi tanıdığımız osteoporoz xəstəliyi haqqındadır. Qonağımız Lor Hospitalın endokrinoloq, dietoloqu Vüsalə Babayevadır. Mövzumuz əlaqədar suallarınız varsa, həkim alt xətiş Instagram səhifəmiz aktivdir. Suallarınızı yazıb göndərə bilərsiniz. Vüsalə xanım canlı yayında cavablandıracaqdır. Və Vüsalə xanım, biz davam edək mövzumuza, amma hal-hazırda bir video görüntümüz var. Əziz tamaşaçılarımız, görüntümüzü izləyə davam edəcəyik.
Davam edir əziz tamaşaçılarımız. Bir daha xatırladım ki, qonağımız Lor Hospitalın endokrinoloq dietoloqu Vüsalə Babayevadır. Mövzumuz osteoporoz xəstəliyi haqqındadır. Vüsalə xanım, məlumat verdiniz, yəni ki, yaranma səbəbləri haqqında geniş məlumat verdiniz, əlamətləri haqqında və istəyərdim bir də müayinəsi haqqında. Xəstələr müraciət etdikdə ilk öncə hansı müayinə üsullarından istifadə edib, yəni diaqnoz qoyulur? Xəstələr erkən müraciət etdikdə təbii ki, endokrinoloqa müraciət edir və xəstəlik vaxtında aşkar olunur. Amma gecikmiş mərhələdə sınıqla müraciət edirsə, travmatoloqlara yönləndirilirlər. Və burada minimal travma mən dedim, o haqda məlumat vermək istəyirəm. Xəstənin boyundan daha az məsafədə minimal mexaniki enerjisi çox az olan bir travma nəzərdə tutulur və bu travma nəticəsində sınıq baş verirsə, deməli artıq sümük o dərəcədə kövrəkləşib. Və sümüyün daxilində boşluqlar sanki yaranır. Biz mikroskopik quruluşuna baxsaq, o cür bir görüntü ilə rastlaşırıq. Müayinəsi dedikdə, ilk öncə xəstə tam anamnez toplanmalı xəstədən. Yəni, xəstəliyin nə vaxt başlandığı, hansı şikayətləri var, boyunu ölçməli, boyu qısalıbmı, qısalmayıbmı, yəni 20 yaşında olan yaşı ilə müqayisədə indiki yaşında boyunda nə qədər fərq var və həkim vizitlərində, yəni misal üçün 6 aydan bir həkim qəbuluna gəlirsə, bu xəstədə boyu əgər 2 sm-dən artıq kiçilirsə, bu artıq böyük bir riskdir. Bir də frak skorlaması var, yəni bütün dünyada tədbiq olunan sümüklərin sınma riskini üzə çıxardan bir cədvəldir. Bu cədvələ əsasən xəstədə olan bütün şikayətlər, zərərli vərdişlər, keçirdiyi həyat boyu keçirib hansı bir sınıqlar, bütün bunlar şkalaya görə balından qiymətləndirilir. Və burada faiz hesablanır. Yəni, həmin insanda bu sümüyü sınığı faizi 3%-dən artıqdırsa və bütün bədəndə 20%-dən artıq sınma riski varsa, onda artıq biz bunu göndəririk DEXA-ya. Yəni, DEXA nədir? Dual X-ray absorpsiometridir. Densitometriya dediyimiz bir metoddur. Non-invaziv bir metoddur. Non-invazivi açıqlamaq istəyirəm. Yəni, ağrısız, fəsadsız, rahat bir şəkildə icra olunan bir müayinə üsuludur. Və DEXA-da sümüklərin sıxlığı ölçülür. Yəni, 1 kvadrat santimetrə düşən qramla sıxlığı ölçülür. Amma göstəricidə bu bizə önəmli, yəni biz bunu müalicə üçün yox, müalicə üçün biz əsasən test skoruna və Z skoruna əsasən diaqnozu qoymuş oluruq. Burada olan test skoru haqqında demək istəyirəm ki, yəni bu xəstələr necə müqayisə edilir? Bu xəstələr klimaksdan sonrakı qadınlar və 50 yaşdan yuxarı kişilər üçün nəzərdə tutulub bu test skoru. Öz yaşından daha erkən, yəni cavan şəxslərlə sümük kütləsi müqayisə olunan bir şkaladır, qrafikdir, cədvəldir. Amma Z skoru isə daha erkən yaşlarda, yəni menopauzaya qədər və 50 yaşa qədər kişilər üçün nəzərdə tutulan bir xəttdir. Və burada hazır şəkildə bizə densitometriyanın cavabı gəlir ki, test skoru neçədir, lazımdırsa Z skoru neçədir, buna əsasən diaqnoz qoyulur. Və vaxtında diaqnoz qoyub müalicəyə başladıqda sümük sınıqlarının qarşısı alınmış olur. Yəni, müalicəyə başladıqda dedikdə istəyirdim, yəni müalicəsi haqqında da məlumat verərdiniz. Yəni, müalicəsi ilk növbədə araşdırılmalı səbəbi. Yəni, ikincili səbəblər varsa, onlar müalicə olunmalı mütləq. Vitamin D azlığı varsa, kalsi azlığı varsa mütləq yerinə qoyulmalı. Ondan sonra bifosfonatlarla, yəni dərman müalicəsi şəklində müalicə davam etdirilir. Vitamin D azlığının əslində əvvəldə siz qismən də olsa məlumat verdiniz. Yəni, bir çox xəstəliklərin əslində əsasında dayanır vitamin D çatışmamazlığı, o cümlədən də osteoporozdur. Mən istəyirəm daha geniş və daha sadə dildə bizim tamaşaçılarımız. Vitamin D hal-hazırda çatışmazlığı çox geniş yayılmışdır. Gələn xəstələrin demək ki, 3 xəstədən birində vitamin D azlığı çıxır. Həm həyat tərzinin, həm qidalanmanın düzgün olmamağı buna şərait yaradır. Xüsusilə qapalı xanımlarda günəşdən tam örtülü olduqları üçün vitamin D azlığı rast gəlinir. Və vitamin D-ni biz necə qoya bilərik yerinə? Vitamin D 10-20% qidalar vasitəsilə təmin edə bilərik orqanizmimizə. 80-90% günəş şüalarının təsirindən hazırlanır. Və günəş şüalarının təsirində məruz qalmağın da saatları olmalıdır. 10:00 ilə 15:00 arası dəri rəngindən asılı olaraq açıq dərilərdə 15-20 dəqiqə, daha tünd dərilərdə isə vitamin D-nin sintezi üçün daha artıq. 30-40 dəqiqə kifayət edir ki, günlük vitamin D sintezi getsin. Amma yenə də dəri tipindən asılı olaraq elə insanlar var ki, vitamin D-ni hazırlaya bilmir. Bundan da başqa, yəni xroniki qaraciyər çatışmazlığı, xroniki böyrək çatışmazlığı, mədə-bağırsaq sistemində problemlər, həzm pozğunluqları, malabsorpsiya sindromudur. Bütün bunların fonundadır vitamin D-nin qanda norması az olur. Yəni çatışmazlığı ilə rastlaşırıq. Vitamin D azlığının şikayətləri nə olur xəstələrdə? Əsas şikayət sinir əzələ ağrılarıdır.
Yəni, xəstə heç düşünmədən ki, bunu vitamin D verə bilər mənə. Amma vitamin D-sini yoxlayırıq, görürük ki, kəskin aşağıdır. Həmin normaya qaytardıqda, kifayət qədər qəbul etdikdə, həmin ağrılar azalıb gedir. Depresiv hal verə bilir, halsızlıq verir, yorğunluq verir, əzəllərdə güçsüzlük verir, uşaqlarda rast gəlindikdə tərləmə verir, yəni gecə uşaqlar aşırı tərləyirlər, yuxarı tənəffüs yolu infeksiyaları tez-tez rast gəlinir. Yəni, vitamin D-nin immun sistemində də rolu vardır. Vitamin D azlığı olan insanlar daha tez-tez xəstələnməyə meyilli olurlar. Buna görə də vitamin D bizim həyati vacib bir hormonumuzdur. Hı-hı. Mütləq biz ona nəzarət etməliyik ki, osteoporoz riskimiz də azalmış olsun. Ümumiyyətlə, yəni, həm endokrinoloq, dietoloq olaraq, məsələ, qidalamadan danışdınız ki, düzgün olmayan qidalama nəticəsində də yaranan bilinməsi osteoporoz. Həmçinin pilənməsi olan şəxslərdə də vitamin D azlığı rast gəlinir. Bunun mexanizmi nədən ibarətdir? Hı-hı. Həmin xəstələrdə insulin dirənci var, insulin rezistentliyi var və vitamin D azlığı bu prosesi daha da demək olar ki, dərinləşdirir. Hı-hı. Vitamin D-ni qaydasına, normasına qaytardıqda, İnsulin dirəncində düzəlmələr müşahidə olunur. Təbii ki, yanaşı olaraq müalicə gedir, ehtiyac varsa hormonal tərkibli, amma ki, vitamin D-ni mütləq qaydasına qaytarmaq lazımdır. Elə insulin dirəncindən danışmışkən, bizə yəni, suallar çox ünvanlayırlar. Bəzi insanlar suallar ünvanlayırlar ki, mən çox yemək qəbul eləmirəm, sadəcə su belə içsəm, yenə kök gəlirəm. Həmin insanlarda insulin dirəncindən şübhələnməyə əsas varmı? Bəli, yəni tez-tez aclıq hissi, şirniyyat yeməyə meyillik, bu hisslər və qarın nahiyəsində piy toxmasının olması, yəni digər nahiyələr arıqdır, yəni az kiloludur. Amma xüsusilə qarın nahiyəsində piy toxmasının toplanması insulin dirəncindən şübhələnməyə əsas verir bizə. İnsulin dirəncini, yəni qlukoza insulinə baxaraq, homo indeksi hesablanaraq biz insulin dirəncini hesablayırıq. Yanaşı olaraq vitamin D azlığı varsa da bu yerinə qoyulur və düzgün qida şəraiti, düzgün qida rejimi xəstəyə tərtib olunur. Düzgün qidalanma ilə yanaşı fiziki aktivlik də olmalıdır. Fiziki aktivlik, yəni gün ərzində ən azı 45 dəqiqə, 1 saat piyada gəzmək lazımdır. Bu təkcə sağlam həyat tərzidir, həm də təkcə arıqlamaq üçün deyil. Yəni, insanlar düşünür ki, arıqlamaq üçün mən 1 saat piyada gəzdim, arıqladım, istədiyim kiloya çatdım, daha gəzintiyə çıxmırlar. Belə olmaz. Günə 1 saat piyada gəzmək həm həzm sisteminin qaydasında saxlayır, həm ürək-damar sisteminin qaydasında saxlayır, həm kilo vermədə yardımçıdır, insulin rezistentliyini özü azaldır. Və elə qidalanmanın əhəmiyyəti osteoporoza da istəyərdim, osteoporozlu xəstələr. Necə qidalanmalıdır? Yüksək duzlu, yəni qidalarda duza üstünlük verənlərdə osteoporoz riski var. Yəni qidada xörək duzunun miqdarı normada olmalıdır. Normadan artıq olmamalıdır xörək duzu. Kalsi azlığıdır. Yəni kalsiumu çox olan qidalara üstünlük vermək lazımdır. Bu süd məhsullarıdır. D vitamini olan qidalara üstünlük vermək lazımdır. Balıq məhsullarıdır. Kərə yağında var, yumurtada var. Yumurtanın sarısı xüsusilə D vitamini ilə zəngindir. Və təbii ki, günəş şüalarına lazımi miqdarda məruz qalmaq lazımdır. Çünki saat 10:00 ilə 15:00 arası günəşin ultrabənövşəyi şüalarının elə bil B, yəni qısa dalğaları yerə saçılır. Və günəş pikdə olanda, günəşlənməyə məruz qaldıqda vitamin D-nin sintezi gedir. Yəni, insanın kölgəsi boyundan alçaq olmalıdır. Hı-hı. Axşama doğru günəş şüalarında vitamin D-nin sintezi çox az olur. Yəni, o şüalar uyğun deyil. Hı-hı. Dediyiniz bütün bu məqamlara yəni, əməl elədikdə artıq osteoporoz xəstəliyindən müəyyən dərəcədə qaçmış olacaq. Təbii ki. Və ikincili səbəblər yoxdursa. Hı-hı. Yəni, biraz öncə qeyd etdim ki, risk faktoru olan, misal üçün, reumatoid artriti varsa xəstənin və glukokortikoid qəbul edirsə, təbii ki, dərmanı saxlaya bilmirsə, yanaşı olaraq osteoporoza görə də müalicə almalıdır. Ümumiyyətlə, bu osteoporoz xəstəliklərlə bağlı tamaşaçılarımıza tövsiyələrinizi almaq istəyərdim. Tamaşaçılarıma tövsiyəmiz, xüsusilə qadınlara mənim tövsiyəm odur ki, klimaksdan sonra gözləməsinlər ki, sümüklərin sınıxı ilə rastlaşsınlar. Yetərli miqdarda düzgün qidalansınlar, qidada kalsiuma üstünlük versinlər, vitamin D-nin normada olmağına nəzarət etsinlər, fiziki aktiv olsunlar və 50 yaşından yuxarı ildə bir dəfə osteoporoza görə müayinə olunmaq məsləhətdir. Ümumiyyətlə, təbii ki, televiziya vasitəsilə, sizin vasitənizdə biz həmişə maariflendiririk tamaşaçılarımızı. Amma indi vitamin D ilə bağlı belə bir dərb də düşüb ki, müayinə olunmadan, həkim nəzarəti olmadan vitamin D qəbul olunur. Elə uşaqlarda da hətta böyüklərdə də. Müayinə olunmadan vitamin D-ni profilaktik dozada təyin etmək olur. Edirlər. Həkim nəzarəti altında. Edirlər. Amma profilaktik dozada, əgər çatışmazlıq varsa, heç bir yardımı olmayacaq. Hı-hı. Ona görə də yoxlanılıb, əgər ehtiyac varsa yükləmə dozası aparılır,
Ondan sonra normaya qayıdıbsa profilaktik dozada davam olunur. Yəni çatışmamazlığı kimi hipervitaminozu da çox böyük problemlərə, xəstəliklərə yol aça bilir. Bəli, bəli. Vitamin D-nin, yəni qanda norması 30 ilə 100 nanogram mililitr arasındadır. 100-dən artıq, 150-dən artıq artıq toksiki doza deməkdir. Ona görə də vitamin D-ni yoxlamadan yüksək dozada qəbul etmək böyrəklərdə daşların əmələ gəlmə riskini artırır. Çünki hiperkalsemiya baş verir, kalsium qanında artır və sidiklə də süzülən kalsium miqdarı artdığına görə böyrəklərdə daşların yaranma riski artır. Bizim bir tamaşaçımız yaşı azdır. Məhz yaşla, osteoporozun yaşla əlaqəsini də soruşmaq istəyir. 16 yaşı hətta qeyd edir, yəni rast gəlinə bilər. Deməli, yuvenil osteoporozda rast gəlinir. Yəni, ola bilər ki, xanımda yuvenil osteoporoz olsun. Sadəcə olaraq bunun səbəbi araşdırılmalı ki, 16 yaşda nəyə görə osteoporoz meydana çıxıb. Yəni, mənim danışdığım osteoporoz daha çox postmenopazal dövrə aiddir. Amma ikincili səbəblərdən daha erkən yaşlarda yuvenil, yəni gənclərdə rast gəlinən osteoporoz olar. Osteoporozun digər növləri də var, yəni hamiləlik zamanı yarana bilər, hamiləlikdən sonraki süddürmə periodunda osteoporoz yarana bilər, lokal ola bilər, yəni bütün orqanizmdə bu proses getməsin bütün sümüklərdə, lokal bir sümükdən daha erkən yaşlarda osteoporoz geçsin. Yəni tamaşaçında nə şikayətlər varsa, özündə osteoporozdan necə şübhələnir? Diaqnoz mu qoyulub, yəni onu araşdırmaq lazım. Və bizim endokrinoloq, dietoloq deyək də tamaşaçılarımız artıq dietoloq suallarını bağlayıblar. Xüsusən də kökəlmə qeyd edirlər ki, hansı hormonal xəstəliklərə bağlı artıq kökəlmə prosesi gedirlər? Deməli, piylənmə hormonal səbəblərdən də olur. Həmçinin qidalanma düzgün olmamağından da. Yəni, alimentar piylənmə deyilən piylənmə var. Amma hormonal səbəblərdən olduqda, bu ola bilər endokrinoloji xəstəliklərdən Cushing xəstəliyi var, hipotiroz var, xüsusilə hipotirozlar bizə daha çox rast gəlinir. Hipotiroz, yəni tənbəl zob deyilir el arasında, qalxana bənzər vəzinin işini, funksiyasını daha az gördüyü bir haldır. Bu zaman maddələr mübadiləsi zəifləyir, sürəti azalır maddələr mübadiləsinin, orqanizmdə şişkinlik baş verir. Piylənməyə risk artır, çünki həmin xəstələr daha pasiv bir həyat tərzinə keçirlər. Bu xəstələrdə üşümə olur, saç dökülməyə olur, dəri quruluğu olur. Yanaşı olaraq bu şikayətlər də var. Ona görə xəstədən tam düzgün şəkildə anamnez toplanılmalı ki, bu xəstədə hormonal səbəbli piylənmədir, yoxsa qidalanma ilə əlaqəli olaraq. Və həmçinin insulin rezistentliyi, insulin dirənci piylənməyə gətirib çıxardır. Digər xəstəlik Cushing sindromudur. Yəni, böyrək içli vəzilərin hormonun artıq olduğu bir vəziyyətdir. Bu özü də, bunun da tipik klinikası var, şikayətləri var. Xəstəni görüb, müayinə edib, diaqnozunu qoyduqda, xəstəlik müalicə etdikdə piylənmə riski azalır. Və bizdə suallarımız, bir sualımız Hashimoto xəstəliyi haqqındadır ki, Hashimoto xəstəliyi zamanı ümumiyyətlə nədir və qidalanma necə olmalıdır? Hashimoto xəstəliyi, Hashimoto autoimmün tiroiditdir. Burada deməli qalxana bənzər vəzidə belə bir proses gedir. İmmun sistemi aqressivləşərək öz qalxana bənzər vəzisini normal qəbul etmir. Yəni yad cisim kimi qəbul edir və ona qarşı antitellər əmələ gətirir, anticisimlər əmələ gətirir. Həmin bu anticisimlərdə antitepo dediyimiz anticisimlərdə tiroid peroksidaza fermentinə qarşıdır. Qalxana bənzər vəzidə hormonun sintezini pozurlar. Və hüceyrələrin sayı azaldıqca qalxana bənzər vəzinin həcmi kiçilir. Həcm kiçildiyinə görə kifayət qədər hormon verə bilmir qana. Bu proses immun sistemi ilə əlaqəli olduğu üçün, yəni biz onu tam, deyim ki, immun sistemi tarazlayırıq, mümkün deyil. Sadəcə olaraq xəstədə selen çatışmazlığı varsa, selenium mikroelementdir. Həmin bu seleni verməklə prosesi bir qədər ləngitmək olur, əgər xəstədə selenium çatışmazlığı varsa. Qidalanmaya gəldikdə, autoimmün tiroiditdə deməli, aşırı yod qəbulundan qaçmaq lazımdır. Yəni, yod tərkibli qidaları çox istifadə etmək olmaz. Çünki bu prosesi daha da aqressivləşdirə bilərlər. Və digər bir sualımız el arasında zob xəstəlikləri kimi tanıdığımız tiroid xəstəlikləri haqqındadır ki, bu zaman qidalanma yenə də siz əslində qismən də olsa qeyd elədiniz. Qidalanmada nə istəyir? Deməli, el arasında zob dediyimiz bir hipotiroz var, bir tirotoksikoz var. Yəni, qalxana bənzər vəzinin az çalışdığı bir vəziyyət, bir də normadan artıq hormon verdiyi vəziyyətdir. Və burada qidalanma yenə də qeyd etdiyim kimi, tirotoksikoz vəziyyətdə xəstə yod tərkibli qidalardan uzaq olmalıdır. Amma hipotiroz vəziyyətdə qalxana bənzər vəzi kifayət qədər işləyə bilmədikdə, yəni qanı hormonu normada verə bilmədikdə, onda yod tərkibli qidalar, əgər yod çatışmazlığı varsa, faydalı gələ bilər xəstələrə. Digər bir tamaşaçımız
Bu isə əksinə arıqlama ilə arıq kökəlmək istəyir tamaşaçımız. Qeyd edilir ki, bu da hormonal fona bağlı ola bilərmi? Hormonal fona bağlı ola bilər, amma mədə-bağırsaq sistemində də həzim pozğunluğundan qaynaqlana bilər. Digər xəstəliklərlə əlaqəli ola bilər. Yəni, infeksiyon bir xəstəlik varsa, ciddi bir stres durumu varsa, bütün bunlar nəzərə alınmalıdır xəstədə. Yəni, stres faktoru da stres faktoru özü də simpatik sinir sistemini aktivləşdirir və kilonu azaldır. Həmçinin peylənməyə də gətirib çıxar. Bəziləri stres faktoru nəticəsində çox peylər. Yəni ki, elələri var ki, stresdən simpatik sinir sistemi aktivləşir. Daha belə gərgin, əsəbi, aktiv hala gəlirlər. Amma digərləri də stresdən qidalanmaya üstünlük verərək, şirniyyatlara, şokoladlara, digər növ şirniyyatlara üstünlük verərək beyində endorfini, serotonini artırmaq məqsəddə də burada. Yəni, əhvaruhiyyəni yaxşılaşan hormonları artırdığına görə şokolad. Yəni, daha da filəməyə gətirib çıxardır. Səlih xanım, çox təşəkkür edirəm gəldiyinizə görə faydalı məsələlərimiz üçün. Yenə gözləyici sizi. Sağ olun. Əziz tamaşaçılarımız, mən bir də xatırladım ki, qonağımız Lor Hospitalın endokrinoloq-dietoloqu Vüsalə Babayeva idi. Sağlam düşüncə, sağlam bədəndə olar deyirlər. Qoy bu fikir təkcə deyimdə qalmasın. Sizi düşünən həkim işi Xəzərdə. Doğru bildikləriniz sağlamlığınıza xeyir eləyirmi? Həqiqətləri həkimlərin öz dilindən eşidin. Həkim işi həftə içi hər gün 13:25-də Xəzərdə. Davam edir əziz tamaşaçılarımız. Növbəti mövzumuzə keçməmişdən əvvəl digər bir sponsorumuza təşəkkürümü bildirmək istəyirəm. Dolce Nutrition firması. Tam təbii tərkibli bioloji aktiv maddələr və vitamin məhsullarıdır. Onlardan bəziləri ilə mən sizi tanış eləmək istəyirəm. Dolce böyrünün tərkibində olan akay və yaşıl çay ekstraktı vasitəsilə maddələr mübadiləsini sürətləndirməklə sizi artıq çəkidən, pidən, yağlardan azad eləyəcək, iştahınızı qaydaya salacaq. Dolce Detox bilirsiniz ki, orqanizmə gün ərzində hava, su ilə, qida ilə müəyyən dərəcədə toksinlər daxil olur. O yolla da qaraciyəriniz yüklənmiş olur. Dolce Detox vasitəsilə bu toksinlərdən tamamilə azad olacaqsınız və qaraciyərinizi maksimum dərəcədə müdafiə eləmiş olacaqsınız. Dolce Shine isə tərkibi çox zəngin biotin kompleksi və zəngin vitamin kompleksi ilə saçlarınız, dırnaqlarınız və dərinizi bir arada güclü, parlaq, təravətli eləyəcək. Dolce Gummy Vice vitaminləri isə uşaqların əqli, zehni inkişafı və immun sistemin gücləndirilməsi üçün gözəl bir vasitədir. Həmçinin uşaqlar vitamin qəbulunu əyləncəyə çevirsin deyə tərkibində olan vitaminlər isə aycıqlar formasındadır və cürbəcür gözəl dadlara malikdir. Dolce Gold tərkibi çox güclü antioksidant xasiyyətə malik olan sarı kökdən hazırlanmışdır ki, bu da müəyyən dərəcədə öz antioksidant xasiyyəti vasitəsilə xərçəng əleyhinə təsir göstərir. Həmçinin də ürək damar sistemi xəstəlikləri və oynaq xəstəliklərindən qorunmuş olacaqsınız. Və nəzərinizə çatdırım ki, bu məhsullar haqqında ətraflı məlumat istəyirsinizsə 012-929 nömrəsinə zəng edə bilərsiniz. Həmçinin bu nömrə ilə çatdırılma və sifariş isə tamamilə ödənişsizdir, əziz tamaşaçılarımız. Bir daha təşəkkürlər Dolce Nutrition firmasına. Bir daha təkrar edeyim ki, orqanizmin müxtəlif funksiyalarının gücləndirilməsi və bərpasına yönəldilmiş tam təbii tərkibli bioloji aktiv maddələr və vitamin məhsullardır.